1540-1554-cü illərdə Şah Təhmasib Gürcüstana 4 səfər təşkil etdi. Səfərləri sırasında ona üsyan edən, vergi vermək istəməyən idarəçiləri cəzalandırdı. Yerli Gürcü idarəçiliyinə xüsusilə müsəlmanlığı qəbul edənləri yerləşdirdi. 1554-dəki son səfərində təxminən 30 min Gürcünü İrana gətirdib, burada yerləşdirdi. Bunların nəvələri daha sonralar Səfəvi bürokratiyasında türkmənlər və İranlılardan sonra üçüncü bir güc olaraq ortaya çıxdılar. Şah Abbasın zamanında qulamlar olaraq bilinən orduya və şahın şəxsi mühafizəsi olan Qurçu birliyinə daxil olaraq siyasi güclərini artırdılar. Şah Təhmasibin səltənətində baş verən ən mühüm hadisələrdən biri Baburun oğlu, qardaşlarının üsyanı ilə qarşılaşan Moğol imperatorluğunun lideri Humayunun Şah Təhmasibə sığınması idi. Humayun burada Şah Təhmasibdən taxt tacının geri qaytarılması üçün kömək istədi və şiəliyi qəbul etdi. Şah Təhmasib kömək qarşılığında Qəndaharı Səfəvi şəhzadəsi Murad Mirzəyə verilməsini şərtini qoydu və bu qəbul edildi. Humayun Novruzu şahın sarayında keçirdib, 1545-də şahın əmrinə verdiyi ordu ilə taxt tacını ələ keçirmək üçün hərəkət etdi və qalib gəldi. Lakin Murad Mirzənin qısa müddət sonra ölümü ilə birlikdə Qəndahar şəhəri iki imperatorluq arasında mübahisə mövzusu olaraq qaldı. Humayunun ölümündən sonra Təhmasib buraya səfər başladıb yenidən ələ keçirdi. Şah Təhmasibin sarayının digər bir mühüm ziyarətçisi, atası Sultan Süleymana üsyan edərək məğlub olan və 10 min nəfərlik ordusu ilə onu atası Süleymana qarşı müharibə başlatmağa razı salmaq üçün şahın yanına gedən qaçaq Osmanlı şəhzadəsi Bəyazid idi. Şah onu hörmətlə qarşılasa da, Amasya sülhünü pozmaq istəmədi. Daha sonra Bəyazidin ona qarşı çevriliş edəcəyi şayələri yayılınca, həbs etdirib Osmanlılara göndərdi. 1555-dəki Amasya sülhündən 1576-dakı ölümünə qədər şah nadir hallarda Qəzvini tərk edib, dövlət işlərini buradan idarə etdi. 1574-cü ildə ciddi şəkildə xəstələndi. 2 ayda 2 dəfə ölümlə üz-üzə qaldı. Taxt tacına bir vəliəhd seçmədiyi üçün xələfiyyət məsələsi ailə yaxınları və qızılbaş liderləri tərəfindən gündəmə gətirildi. Ən sevdiyi oğlu Heydər Mirzə, Ustazlu qəbiləsi və güclü Gürcü saray fraksiyası tərəfindən dəstəklənərkən, həbsdə olan digər oğlu İsmail, şahın sevimli qızı Pərixan xanım tərəfindən dəstəklənirdi. Heydər Mirzə tərəfdarları o zaman Qəhqəhə qalasında həbsdə olan İsmaili öldürtmək üçün qala qarnizonunun rəhbərini tərəflərinə çəkdiklərində, Pərixan xanım bundan xəbər tutub Şah Təhmasibə xəbər verdi və şah qalanı qorumaları üçün əfşarlı döyüşçülər göndərdi. (1576-cı ildə 52 il hökmdarlıq etmiş Şah Təhmasib bəzi tarixçilərə görə zəhərlənərək, bəzi tarixçilərə görə isə öz əcəli ilə dünyaya gözlərini yumdu. Yerinə vəliəhd təyin etmədiyi üçün ölümündən sonra ölkədə qısa müddətli də olsa bir taxt-tac mübarizəsi yaşandı. Şah Təhmasib mənbələrdə uzun boylu, uzun üzlü, açıq dəri rəngi olan ağ saqqallı olaraq təsvir edilir. İqtisadi məsələlərdə xəsislik dərəcəsində ciddi olduğu, zaman-zaman maliyyə dəftərlərinə şəxsən nəzarət etdiyi, müharibələr və yüksək vergilər ucbatından xalq arasında narazılıqların olmasına rəğmən onun şəxsiyyətinə həddən artıq bir güvən duyulduğu bilinir.
Tarixi mənbələrdə ordusuna 14 il maaş vermədiyi halda heç bir şikayətin olmadığı nəql edilir. Qatı bir dindar olaraq ifrat əyləncəni, tiryəki və şərabı qadağan etmişdi. Şah Təhmasibin səltənətinin ən mühüm hadisələrindən biri də paytaxtın Təbrizdən Qəzvinə daşınması oldu. Dəqiq tarix bilinməsə də 1549-cu illərdə şah artıq bu köçürülmənin hazırlıqlarına başlamışdı. Təbrizdən Qəzvinə köç Türk-Moğol sürüləri ilə birlikdə yazlıq və qışlıq otlaqlar arasında gedib gəlmə ənənəsinə və dövlətin köçəri həyat tərzinə son verdi. Qəzvinin qızılbaş olmayan əhalisi şahın sarayına türkmən qəbilələri ilə əlaqəsi olmayan üzvlərin gəlməsinə şərait yaratdı. Şah eyni zamanda bu dəyişikliklərlə birlikdə tarix yazımına önəm verməyə başladı. Təhmasib, Təzkirə-i Şah Təhmasib olaraq bilinən, öz xatirələrini yazan tək Səfəvi hökmdarıdır. Səfəvi ordusu Şah Təhmasibin hakimiyyətində inkişaf etdi. Atası Şah İsmail vaxtında başlanılan top və tüfəngçiləri ordusunda xidmət etdirməyə başladı. Qızılbaş gücünü azaltmaq üçün Əmir Əl-Üməra ünvanını ləğv edib, yerinə Qurçibaşı olaraq bilinən Səfəvi ordusunun ən böyük zabit rütbəsi yaradıldı. Qızılbaşlar Şah İsmaili qurtarıcı bir məsih olaraq görürdülər. Şah Təhmasibə də atasının yolundan getməyi məsləhət görülsə də, şah məsih olmasını rədd edərək Həzrət Əli aşiqi və şəriətə bağlı bir şah oldu. 12 imamçılığı dövlətin rəsmi məzhəbi elan edərək Şiə ortodoksluğunu inkişaf etdirdi. Üləmaya dini və hüquqi mövzularda səlahiyyətlər verdi. Mollalar və seyidlər məhkəmə idarəsi gücü əldə etdilər. Qəzvindəki İmam Rıza əleyhissalam türbəsini genişlədərək şəhərin Şiə dindarlığının və ortodoksiyasının mərkəzinə çevirdi. Nəzərinizə çatdırmaq istəyirik ki, Şah Təhmasibin dövründə indiki Azərbaycan adlanan Şirvan və digər Qafqaz bölgələrində də məscidlər və bir çox abidələr tikildi ki, bunların bir çoxu hələ də yaşamaqdadır. Şah eyni zamanda Ərdəbildə atalarından qalma Sufi təriqətinə də xüsusi önəm verdi. Sufilər üçün Cənnətsaray məscidini inşa etdi. Bu dövrdə din alimləri Səfəvilərin seyid olması iddialarını qəbul etdilər. Bu siyasətlər nəticəsində İran şahı artıq müəyyən qəbilələr və hizblərə bağlanmayacaq qədər böyük bir topluma aid olduğunu göstərdi. Şah Təhmasibin türkmənlərlə evlənən atalarının əksinə Gürcü və Çərkəz həyat yoldaşları da var idi. Türkmən həyat yoldaşı Musili qəbiləsindən baş xanımı Sultan Böcün xanımı idi. Və bu xanım şaha 2 oğul verdi, İsmail və Məhəmməd Xudabəndə. Həbsə atdırdığı İsmail ilə arası yaxşı deyildi, lakin digər övladlarına qarşı qayğıkeş idi. Ən sevimli oğlu Heydər Mirzə dövlət işlərinə qatılırdı. Təhmasibin bilinən 7 həyat yoldaşı yaxud cariyəsi var idi. Atasının əksinə Şah Təhmasib siyasi və mənəvi mənada bir xarizmaya sahib deyildi. Qızılbaşların dəyər verdiyi bir xüsusiyyət olan döyüş meydanındakı amansız bir döyüşçü olduğunu sübut edə bilməmişdi. Sonralar Təhmasib bunun öhdəsindən gələ bildi. Özbəklərlə olan Cəm müharibəsində məğlub olmaq üzrə ikən qələbə qazanması ağıllı bir komandir olduğunu sübut etdi və Osmanlılarla döyüşmək yerinə onların artçı qüvvələrini məhv etməyə önəm göstərdi. Nəhəng Osmanlı ordularına qarşı həyatda qalma istedadı onun müharibə ustası olduğunu göstərir. Təhmasibin qızılbaş üsyanlarını bastırıb gücü əlinə almasından sonra belə Osmanlılarla müqayisədə çox az siyasi gücü var idi.
Bununla belə Qafqazlardan gətirdiyi kölələrlə birlikdə Şah Abbasın zamanında başa çatacaq mərkəzləşmənin təməllərini atdı. Tarixçi Colin Mitchellə görə atasının imperiyasını dağılmaqdan xilas etməklə qalmayıb, eyni zamanda müasiri olan ən uğurlu Osmanlı padşahı Süleymanın irəliləməsini dayandıra bilmişdi. İmperatorluğu bir arada tutmaqdakı uğurları İran bürokratiyasının seçkinlərinin Səfəvi dövlətini dəstəkləmələrinə imkan verdi. Bu, Təhmasib və xələflərinin hakimiyyətdə legitimlik qazanmasına və imperatorluq ən zəif dönəmində ikən belə bir vətəndaş müharibəsinin çıxmasına əngəl oldu.